Göygöl rayonunda yerleşen Respublika Süni Mayalama Mərkəzində embriyon köçürmə layihəsinin bağlanışı olaraq mərkəzdə tədbir keçirilib. Tədbirdə Göygöl rayon icra hakimiyyətinin başçısı Elvin Paşayev, Göygöl Yeni Azərbaycan Partiyasının sədri Vüqar İsayev və digər rəsmi qonaqlar iştirak ediblər. FAO'nun Azərbaycan Tərəfdaşlıq Proqramı üzrə Kənd Təsərrüfatı Nazirliyi və Respublika Süni Mayalama Mərkəzinin birgə layihəsi ilə Azərbaycanda ilk dəfə olaraq iri buynuzlu heyvanlarda embriyon transferi layihəsi praktiki olaraq bugün artıq həyata keçirilib. Bu ildə biz Rusiyadan ekspertləri buraya dəvət elədik. Həmin ekspertlər, Alman ekspertlərlə bərabər embriyon köçürməsini də atlarda praktikasını teoretik olarak başladılar ve praktikasını inşallah üzümüze gelen ilde atlarda da embriyon götürme praktiki olarak hayata geçirmiş olacak. Biz Almanya'da olanda mütəxəssislere təlimler keçdik. Təlimler oldukça uğurlu oldu. Mütəxəssislər oldukça yaxşı bilikler öyrəndilər. Öyrəndilər ki, embriyonun köçürülməsi üçün hansı mərhələlərdən keçirmək lazımdır. Embriyonların toplanması, yuyulması, qiymətləndirilməsi, əridilməsi, dondurulması və nəhayət köçürülməsi proseslərini Almanya'da öyrəndilər. Artıq üstündən 2-3 ay keçib. Biz Göygöldəyik və biz görürük ki, onlar bu işi necə yüksək səviyyədə tətbiq edirlər. Artıq bu sahədə uğurlu addımlar atıblar. Embriyon transferinin tətbiqi xaricdən heyvan idxalına ən yaxşı alternativ hesab olunur. Onu da bildirək ki, yeni ildən etibarən mərkəzdə uyğun sertifikatlı süni mayalanma üzrə texniklərə və baytarlara təlimlər başlanılacaq. Rəhmiyyə Hüseynova, Nazir Quliyev, Dünya TV.